Mən dünən video paylaşdım, hansı ki Əlin Ağayev Azərbaycan hakimiyyəti məni söydürür, düzdür mü? Söydürür. Mən də dünən o duş aparatını soxdum şey Mehriban götünə. Dedim, bəlkə tədbir görərlər, bəlkə Mehriban Əliyevanın yaxın olan adamlardan kimsə izləyə, həmin o məni söyəni tapa, cəzalandıra, tapılmadı. Niyə? Çünki Əlin Ağayevin adamlarıdır, söydürürlər. Mən də, bax, mən heç vaxt, mən... İstəmirdim söylesem, ama siz beni məcbur etsiniz ki, çünkü Mehriban Əliyev eşitirsəm, hakimiyyətdə həmişə bilin ki, qüvvələr var, o qüvvənin də başında Əlin Ağayev durur, söydürür. Amerika nömrəsi, nə bilim nə nömrəsi. İndi də başçılar mənim şəkillərimi, keçmiş şəkillərimi hardan tapa bilər? Bunu kim tapa bilər? Bunu ancaq dövlət təhlükəsizlik xidmətləri tapa bilər də, düzdür? Mənim keçmiş şəkillərimdən şey eləyib, mənə göndərib, söyə göndərir, hə? Bax, bunu görürsən, Mehriban Əliyev var. Bak, bu sənə girəcək bugün, təntənəli mərasimdə Mehriban Əliyevə. Bunu sənin qabağına, götünə, ağzına soxun mu indi mən? Hə? Niyə Mehriban müqəddəs ananızı söydürürsünüz? Bax, siz məni söylüyorsunuz, mən söyməyəcəkdim. Çünki mən artıq beynəlxalq təşkilatlar, insan haqları təşkilatları, bəzi Amerika azad falan filan Twitterdə əlaqələrim genişlənib deyəni istəmirdim söylüyorsam. Ama siz beni məcbur etdiniz. Niye? Çünkü beni söylüyorsunuz. Ben faktla, subutla danışıram ki, sabah mənə deseler niye söylüyorsan, deyicam, bax, beni söylüyorlar. Əlin Ağayev, KKB'si, Azərbaycanın daxili təhlükəsizlik xidmətiyle beni söydürür. Ben de söylüyorum, kardeş. Söylüşe söylüşle cevap. Ben özümden dəlizad diyorum ki, söylüyorum. Mehriban Əliyevə, bu nətərdir? Bax, senin elə götün yekə, o kadar Afrikalı siki deyib, götünə girib ki, bax, belə yoğunluqda. Babelə yoğunluqda sənin götünə şeylər girir, Mehriban Əliyevə. Mən də bunu sənin babelə götünə soxuram, belə. Kayf al, bax bundan, bax necədir, qulu. Özə Mercedes geyindirmişəm. Bax, mamışın arasında sürtürəm. Nətərdir, xoşva gəlirmi? Hə? Səndə biraz abır həy olsa, taparsan, cəzalandırarsan, məni söyməzlər. Mən durduğum yerdə səni söymürəm ki. Bax, mamışa sürtürəm, nətərdir? Kayf alırsan mı? Məni gör nə həddə çatdırmış ki, Allahın nimətini belə videolarda istifadə edirəm. Ay qəhbə Mehriban. Ay şalava prestitutka Mehriban. Əlin Ağayev, sənin nəslindən soxum Əlin Ağayev. Mehriban, bax müqəddəs ananızı, bax belə ağzına mamışı geyişinirdi. Dedi, Cəmanov, sox amına. Mən də amına şey edirəm ki, qoy boşalsın. Döşünün arasında Afrikalılar necə sürtüldü belə. Ləzzət eləyirmi Mehriban Əliyevə? Xoşlanır. Ah, indi... Göşünün artına sürtüb, indi ağza, baba, baba, nətərdir? Xoşva gəlir mi? Ləzzət eləyir mi? Qəhbə, ay qəhbə, niyə məni söydürürsünüz? Ha? Əlin Ağayev götün çatmır Mehriban Əliyevə bir şey eləmək Əlin Ağayevə. Mənim keçmiş arxivimdən şəkillərimi tapırlar. Məni söydürürlər Amerika nömrələrindən, ha? Ha? Al, ağzını al, boşal, boşal. Al, al, bax, necədir? Götünə soxuram, bax. Hani mən orada qandon, sabahda qandonla ağzına şey taqacam. Bak, benim böyle xiyarı bana böyle götünün soxuram. O zaman böyle dibine, kayf al, sürtüşdürürüm. Bak, xiyarı götürür ki, boşalasan. Ha, necədir Mehriban Əliyevə? Ləzzət eləyir mi? Xoşunuza gəlir mi? Əlin Ağayev deyir, söy. Mən də söyürəm, görürsünüz mü? Bak, Mehriban Əliyevə, götün satırsa Əlin Ağayevə bir şeylə. Sabahda mənə yenə mesaj yazıb söylesələr, sabahda babura qandon tağacam ağzına, başqa şey eləyəcəm. Salacam yatağa səni. Ha, müqəddəs ananızı, bak, Mehriban Əliyevədir. Bak, ala, bak. Gəsə açqı da taxım, açqınla ma belə daha ləzzətli olacaq da, ma Mehriban Əliyevə. Gəsə bir dəyəm belə açqı tax, təsəvvürə açqı, ba belə, nətər var, bu belə deyim də, bu göstərim də, ba belə, açqı, açqın tax belə ağzından nətər olar, açqı gözündə sabah belə olacaq, açqı gözündə ağzından nə belə şey çıxacaq, ləzzət eləyir mi Mehriban Əliyevə, hə? Yaxşıdır mı? Get, sənin mamanın görünə soxun Mehriban Əliyevə. O kadar padoşsuz ki, bled. O kadar özünüzü söydürməkdən ləzzət alırsınız.